Rusiya Ukraynada Suriya ssenarisini həyata keçirməyə cəhd edir. Bu barədə Ukrayna prezident ofisi rəhbərinin müşaviri Mikhail Padalyak Twitter səhifəsində yazıb. Rusiya müdafiə naziri Sergey Şayqu və digər Rusiya rəsmiləri Ukrayna vətəndaşlarına qarşı döyüşmək üçün 16 min keçmiş işçinin cəlb edildiyini açıqlayıb. İşçinin cəlb olunması və Rusiyanın kimyəvi silahlarla bağlı təbliğat iddiaları bu ölkənin Ukraynada Suriya ssenarisini həyata keçirmək cəhdinə dəlalet edir, deyə Padalyak qeyd edib. Qeyd etdirdiki, bu gün təhlükəsizlik şurasının iclasında Sergey Şayqu məruzə ilə çıxış edib. O, Yaxın Şərqdən 16 minindən çox könüllünün döyüşlərə katılmaq istədiyini söyləyib. Prezident Vladimir Putin isə bu könüllülərin döyüş əməliyyatı keçirilən əraziyə çatdırılmasına dəstək olacaqlarını bildirib.